Hörmətli Zəngəzur TV izləyiciləri, günün vacib xəbərlərini diqqətinizə mən Rəşanə Quliyeva çatdıracağam. Biz Xankəndidə artıq 2-ci məktəbin açılışını planlayırıq. Zəngəzur TV xəbər verir ki, bunu Elm və Təhsil Naziri Emin Əmirullayev bugün ümumi lider Heydər Əliyevin anadan olmasının 102-ci il dönümü ilə əlaqədar keçirilən ən yaxşı təqdimat müsabiqəsinin qaliblərinin mükafatlandırılması mərasimində deyib. Nazir bildirib ki, işğaldan azad edilmiş ərazilərdə 20 təhsil müəssisəsi fəaliyyət göstərir. 2026-cı ildə yeni təhsil müəssisələrinin açılışını planlayırıq. Rusiya tərəfi mayın 15-də İstanbulda Ukrayna məsələsinin həlli ilə bağlı danışıqlara davam etdirir. Zəngəzur TV xəbər verir ki, bunu jurnalistlərə ölkənin prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Rusiya tərəfi cümə axşamı keçirilməli olan danışıqlara hazırlaşmağa davam edir. Gəncə Dövlət Universitetinin Filologiya fakültəsinin dekanı, filologiya üzrə fəlsəfə doktoru Dosent Zakir Ələsgərov vəfat edib. Zəngəzur TV xəbər verir ki, 76 yaşlı professorun xəstəliklər səbəbindən vəfat etdiyi bildirilib. Hörmətli Zəngəzur TV izləyiciləri, bu gün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.